Dövlət Gömrük Komitəsi və Ümumdünya Gömrük Təşkilatının potensialın gücləndirilməsi üzrə narkotik vasitələr və psixotrop maddələrin qanunsuz dövriyyəsi ilə mübarizədə qurumlararası əməkdaşlığın rolu mövzusunda dəyirmi masa keçirildi. Tədbirdə Baş Narkotiklərlə Mübarizə İdarəsi, Dövlət Təhlükəsizliyi Xidməti, Təbib, Dövlət Sərhəd Xidməti Əməliyyat Axtarış Baş İdarəsi, Bakı Şəhəri Narkoloji Dispanseri, Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi, Ədliyyə Nazirliyi, Gənclər və İdman Nazirliyi, Elm və Təhsil Nazirliyi və digər aidiyyatlı dövlət qurumlarının rəsmi nümayəndələri iştirak etdilər. Dövlət Gömrük Komitəsinin sədr müavini, Gömrük Xidməti General Mayoru Cavad Qasımov narkomaniyanın bugün dünyanı narahat edən əsas problemlərdən biri olduğunu və Azərbaycanın bu sahədə uğurlu mübarizə aparan ölkələrdən biri olduğunu vurğuladı. Daha sonra Gömrük Komitəsi Tibbi Xidmət İdarəsinin Elmi Təcrübə və Tədris Mərkəzinin rəisi Rəşad Mahmudov narkotik vasitələrlə mübarizədə dövlətimizin mövqeyindən söz açdı. Əlbəttə ki, narkotiklərlə mübarizə və narkomanlıqla mübarizə bugün sadəcə ölkəmiz üçün deyil, dünya ölkələri üçün və dünyanın bütün demək olar ki, regionları üçün çox problemli bir hadisədir. Və Azərbaycan dövləti istər qanunvericilik bazasından tutmuş, eləcə də dövlətin bu mübarizə ilə əlaqəli ortaya qoymuş olduğu dövlət proqramları ilə uzun illərdir ki, bu məsələdə aktiv iştirak edən bir mövqedədir. Sadəcə ölkə daxilindəki problemlərin həlli deyil, beynəlxalq təşkilatların bugünə qədər bu mübarizədə ortaya qoymuş olduğu səylərə Azərbaycan dövləti hər zaman ən yüksək səviyyədə reaksiya verib və bunların da ən gözəl nümunələrindən biri 2019-cu ildə ölkəmizdə cənab prezident tərəfindən verilən sərəncamla həyata keçirilən 145-dən çox ölkənin və 435-dən çox iştirakçının iştirakı ilə olan 36-cı beynəlxalq konferans olmuşdu. Və bu konferansda da hər zaman olduğu kimi Azərbaycan dövləti istər narkotiklə mübarizə, eləcə də terrorizmin bir baxıma bir parçası olan bu problemlə mübarizədə dövlətimizin mövqeyini ortaya qoymuşdur. Əlbəttə ki, hər bir vətəndaşımızın da xüsusən gələcəkdə gənclərimizin bu problemlə üzləşməməsi və ya bu problemlə üzləşmiş insanlara daha çox köməklik etmək adına dövlətimizin fərqli-fərqli qurumları bu işlərdə aktiv fəaliyyət göstərirlər və bugünkü toplantının və proqramın da əsas məqsədlərindən biri qurumlar arası əməkdaşlığın daha da möhkəmləndirilməsi, dünyada və ölkəmizdə bu mübarizədə istifadə olunan yöntəmlərin effektivliyinin müzakirə aparılması, yeni mübarizə üsulları haqqında fikirlərin müzakirə olunması və ölkəmizin bu sahədə olan mübarizəsində ən azından kiçik də olsa töhfələrin verilməsi üçün fikir mübadiləsi aparmaqdır. Həmçinin çıxış edən Dövlət Gömrük Komitəsi Tibb Xidmətinin İdarəsinin rəisi Ceyhun Məmmədov idarə tərəfindən narkotik vasitələrin və psixotrop maddələrin qanunsuz dövriyyəsi və narkomaniyaya qarşı aparılan mübarizə istiqamətində həyata keçirilmiş fəaliyyətlər barədə geniş məlumat verdi və bu sahədə qurumlararası əməkdaşlığın mühüm rola malik olduğunu vurğuladı. Tədbir dəyirmi masada rəsmi nümayəndələrin mövzu ilə bağlı müzakirələri ilə davam etdi.